kirpiklerde yağan qar qurub. Kerem yandı, əsli getdi qovha qov. Nə bir vaxt yetişdi ayrılıq dəmi. Çal qurbanın oğlum ədalətəmi. Oğlan bax belə salırlar yanıq Kerem. Həzin həzin, xoş avazı da dilə gəlsin. Pıçıldasın çömən, çiçək, bülbül uçur, gülə gəlsin. Vurulmuşam ilgəminə, şərik olmam ilgəminə. Xan ələmin şifəminə, Erzurumdan belə gəlsin. Aynanik, mizrap dəysin tellərinə, əysən deyək əllərinə. Toy düğünlü illərinə, xanım gülə gülə gəlsin. Toy düğünlü illərinə, xanım gülə gülə gəlsin. Səkər zülfü pərişan Oğlan fəqan eylər ədalətin sazında Ey kəram çıxar alovların içindən Üsyan eylər ədalətin sazında Gələr qızır gürü dərməyə dilgəm Ey dərif tünhan yerə sərməyə dilgəm Bu dünyada yar üzün görməyən dilgəm Bəlkə güman eylər ədalətin sazında Akşamınız xeyir olsun dəyərli dostlar. Hər cümə olduğu kimi 22.00-da canlı efirdə sənin ulduzun 3 səs yarışmasının komandası hər birinizin evinin qonağıdır. Bugün bilik günüdür və bilik günü münasibəti ilə bütün şagirdləri, tələbələri, müəllim heyəti və bütün valideynləri səmimi qəlbdən təbrik edirəm. Hər birinizə uğurlar və səbir diləyirəm. İndi isə sözü verim Lahəmizin rəhbəri Namir Fərhad oğluya. Buyurun. Çox sağ olun, Ali xanım. Əziz tamaşaçılar, hər vaxtınız xeyri olsun. Bugün, təbii ki, Lale xanım dedi, bizim gələcəklərimizin, gənclərimizin ilk bilik günüdür. Onları təbrik edirəm bunun münasibətlə və sözün əsl mənasında, valla mənim üçün çox bugün çox bir ağır gündür. Çünki Türk dünyasında mən deyərdim ki, sazın şahidi, bu işin, işin şahidi mənim çox dəyərli qardaşım. Namiq mənadır. Çünki namiq məna dəfələrcə mənim bir 18-dən çox az gündə konsertimdə yarızlıq gecəmdə iştirak edib. Belə bugün mən bunu Instagram səhifəmdə və Facebook səhifəmdə dədə dəyəsin. İlk dəfə 25 yaşımda mənim Qızıltaş Şadlıq Sarayında olan konsertimdə onda mənim deyək ki, təzə-təzə adımladığım vaxtlar idi. Yəni çıxırdı metrlər, amma iş hesabat konsertim idi. Orada Aşıq İsfəndiyər, Aşıq Adalət Nəsibov, Aşıq Ulduz, Namiq Məna, nə bilim, Manaf Ağayı, bir çox sənətkarlar orada hamısı
mənim konsertimdə idi. Mənzurə Musayeva, Nüşabə Ələskəri bir çoxlar oradaydı. Amma onların təbii ki ən böyük, təbii ki mən saz ifaçıyam. Sazın şahı, qibləgahı, sazın belə deyərdim, estağfurullah, Allah'a aşıq adalet nəsib oldu da bundan saz dünyasında bundan böyük bir nə tər ki mən həmişə dedim. Elə orada ustadım Instagram səhifəsində də paylaşdım. Malik Şövqoğlu sağ olsun mənim tələbəm, onu mənim üçün orada bir dəqiqə ustadın orada mənə xeyir dua verir və sonra ustadın mən əlindən öpürəm. Nə yaxşı ki ustadın elə əlindən öpüb mən onun xeyir duasını aldım və biraz mənə əlimi sıxmasın. Bir aşıq adalet dəli dağının konsertinə gedib bir də mənim heç bir aşığın, nə bilim Qazaq aşıqları da olub, Gədəbəy, Toz, heç kim çağırıb heç birinin konsertinə getməyib. Amma mənim bütün məclislərimdə hamısında gəlib aşıq adalet xeyir dua verib və orada da gördüyünüz kimi orada mən ustadın əlindən öpdüm, dedim ki aşıq adaleti tanıman, yəni aşıq sənətində orada bizim yəni ustadımızdır. Ustadın orada da böyük xeyir duasını aldım və dedi bir küçülə Namiq öz sənət sözünü deyəcək. Qışda bu bir qışda bayramda Zəhvudun bayramı təbrik elədim. Təbii ki mən o köhlə sazıma bu sənə deyir biraz ağrıyıram, xəstəlik imkan vermir ki gəlim orada bir müsif kürsüsündə əyləşəm və keçən və inşallah deyir ki sənin Heydər Əliyevdə olan sarayda axırıncı konsertimdə deyir orada gəlim iştirak edim, nəsə qismət olmadı, başım qarışdı bu layihələrə, Heydər Əliyev sarayında konsert edə bilmədim. 28-29-u bildiyiniz kimi mənim ad günüm idi, keçən dəfə olacaq inşallah. Ustada Zəhvudum ki ustad bəs yenə istəyirəm ki sən gəl orada bir xeyir duanı verəsən, dedim nə danışaq, maşın göndərəsən həmişə olduğu kimi gəl iştirak edəcəm. Dünən bir Şəmkir şəhərində orada toydaydım, gəldim elə Qəbələdə də orada bir dostumuz vardı, o məcub idi, uşaqlar dostlar mənə zəhvudlar ki bəs aşıq adalet. Allah o dünyasını versin, bugün Qazaq torpağında bildiyiniz kimi orada inşallah yaqın ki bir elə bu Dünya TV-də elə bir verişlərin birini gedib onun orada bir onun bir ustadın bir veriş ona həsr edərək, Allah ustada rəhmət eləsin. Mən xahiş edirəm bir dəqiqəli sükutla ustadı yad edək. Yəni Allah Allah ustada rəhmət eləsin. Sizlərə də can sağlığı. Buyur Namiq müəllim. Çox sağ ol adaş. Sanki böyük ustadı dəyərləndirirsən belə. Doğrudan da böyük itki deyincə sənətimizə, mədəniyyətimizə, aşıq şanırına. Mən öncədən körpə fidanlarımızı təbrik eləmək istəyirəm Lalə xanımın sözünə istinadən. Bugün 165 min körpə fidanlarımız şagird adı qazanır. Bilik günü münasibətindən onları təbrik edirəm. Adaş, sən danışdıqca böyük ustadımızdan, aşıq ədalətdən mənim kino lenti kimi gözümün önündən keçir. Doğrudan da mən sənin konsert proqramlarını demək olar ki hamısında iştirak eləmişəm. Yaxşı xatirimdədir. Sənin sonuncu konsertində yaradıcılıq, bəli, yaxşı xatirimdədir. Baba Vəziroğlu idi, böyük şairimiz Şeyx Əbdülmahmud Bəyovdur, bəli, Spəndiyar müəllim idi və Aşıq Ədalət böyük ustadımız. Bir yerdə oturmuşduq. Sən doğrudan da sənin hələ mən deyəlim ki böyük uğurlar irəlidə gözləyir ki böyük ustad sənə xeyir dua verib və sən qeyd elədiyin kimi, bəli, və qeyd elədiyin kimi deyirsən əlindən öpmüşəm. Biz də xoşbəxt sənətkarıq ki, xoşbəxt sənətkarlardan ki, mən dəfələrlə Aşıq Ədalətlə bir 20 il bundan öncə, 25 il bundan öncə Gədəbəydə, digər bölgələrimizdə el şənliklərində olmuşam. Onunla bir səhnəni bölüşmək doğrudan da böyük xoşbəxtçilikdir bizim üçün. Sən orada ifa eləyəndə, sənin yaradıcılıq gecəndə ustad sənin haqqında çox böyük fikirlərini söylədi. Bunu mən deməsəm, yox hələ biz masa arxasında əyləşəndə dedi ki, bunun atası da güclü aşıqdır. Namiq müəllim, deyir, bunun atası da güclü aşıqdır. Özünün də barmaqlarından yoxdur. Yəni bir böyük ustadın sənin haqqında belə fikir söyləməyi, bunu mən qulağımdan eşidib, gözlərimlə görmüşəm. Bu sənin üçün böyük xoşbəxtlikdir. Allah ruhun şad eləsin. Bildiyiniz kimi, bayaq elə sən bura gəlməmişdən öncə də dedin ki, Bayram Kürdəxanlı da dünyasında yaşayıb, Allah onu da ruhun şad eləsin. Doğrudan da bu insanları itkisi bizə çox böyük təsir edir. Həqiqətən də insan nə qədər çalışırsan ki, kövrəlməyəsən, nə qədər çalışırsan ki, barışasan, amma görürsən ki, belə böyük sənətkarları son mənzilə yola salanda insanlar təsirlənir. Amma Aşıq Ədalət xoşbəxt sənətkarlardan idi. Tarixin yaddaşına qızıl hərflərlə yazılmış bir ustadımızdı bizim. Və mən də deyirəm ki, böyük ustadımız ruhun şad olsun sən.
Adaş çok sağ ol, sen adamım, sen bizim güzel sənətkarsan ve tabii ki o kim olursan ol, ne kadar yükselirsen yüksek, büyük küçük yeri bilmeyi, ədəb erkən tərbiyə bu sende yüksek seviyyədə inkişaf edir. Sen bizim değerli kardeşimizsan. Mən bir cək ben şeyindən ucu yarışmamıza keçirdim. Bunu özüm istedim ki bu bir sər, bütün bu YouTube, bütün saytlərdə, bütün hamısında bunu istedim ki bu bir bilsinler ki ilk onu yad edilen mən oldum valla. Bugünkü efir olmasaydı bilsiniz ki mən burada olmanda biraz alem değer birbirinə də iştirakçılar biraz yaxşı iştirak etmirlər. Nə bilim belirlər o baxımdan yoksa ki qəbirində, necə deyim, bu dəfinə iştirak edə bilmədim. Allah rəhmət etsin, gedəcəm. Bəhman Vətən onun çox gözəl bir şehri var. O şehir mənim çox deyərdim ki şah əsərimdir. Mən ən çox sevdiyim Bəhman Vətənoğlu şeylərindən biridir ki, nə xoş o insana ki, özündən sonra iz bıraxa bilir. O böyük sənətkarımız Əlbaba Məmmədov dedi ki, nədir o, oğlanın yolunu, Qədir Məmmədovun yolundan oxuyana dedi ki, valla izlə gedənin izi qalmaz, çalış öz izin olsun. Sen öz Mustafa dedi, Mustafa da gözəl oldu. Qədir Mustafa yolu oxuyurdu, dedi izlə gedən izi qalmaz. Allah Qədir Rüstəmova da rəhmət eləsin. Mustafa da can sağla, Əlbaba müəllimə də həmsinin. Bəhman Vətənoğlu çox gözəl bir şehir var. Deyir, min il bizdən sonra gələn nəvələr. Bax bu söz bu iki ayda, darət nəsib olur. Min il bizdən sonra gələn nəvələr, gəlmişik, getmişik, nə biləcəklər? Yadigar qalmasa onlara bizdən, biz nələr etmişik, nə biləcəklər. Mən inandırım sizi, bugün bütün Facebook, Instagram, bütün sosial şəbəkələr, hər kəs Aşıq Ədalətin şəkilini paylaşmışdı və dedilər ki, qara saz getdi Ədalətindən. Yəni, amma Aşıq Ədalət 78 yaşında dünyasını dəyişdi, amma Aşıq Ədalət o qədər böyük bir iz bıraxdı ki, o gələn nəvələr onu biləcək ki, bu saz Ədalətin sazıdır. Bax, belə... Bəri bax. Bu, rəhmətlik Aşıq Ali ilə Yığval deyişəndə deyir ki, aç mətahın göstər görək. Nədir mətahın sənin? İndi mən Namiqi tərifləməyə yox, necə bir düzü düz Allah, həqq Allah kimi o göydən baxır, onun əlinin üstə əl yoxdur, küllü, nəfsin zayi qətil, mot yaranmış gərək ya haqqı yadına çıxardıb yalana böyüklərə şərə danışmasın. Mən Namiqə belə aşanla açığı desən qibdə eləyirəm. Qibdə eləyirəm bu mənada ki, az miqdarda, az vaxtda, 7-8 il, 10 il, 10 il, adam var 60 il, 70 il belə iş görür, görür, düzəldir, çürür, dağıdır bir də təzən. Bir az müddətdə bu həmi sənəti mənimsəyib. Özünə görə demirəm, Namiq həmi Natiq oğlandı, Namiq həmi öz işini bilənə oğlandı, Namiq yaxşı kişinin oğludur, mən Namiqin atasıyla 40 il, 50 il bundan qabaq dost olmuşam. Namiq gözəl sənətkərdir, gözəl də belə geçsə, Allah qoysa, bir iki ilə, üç ilə Namiq çox yüksələrə və o qara sazı, o qucağındakı sazı çox hündürlərə çox ucalardan səsi gələcək və hamı eşidib şahid olacaq. Mən bu sözü bir dəfə də balaca o balaca deyəndə daha məndən üç dəfə də 20 kilo da çöktü. İnşallah. Dəli dağlıya demişəm. Ki Allah qoysa elə Allah da qoydu, nicət də verdi, gəldi o da elə mənə də yetirdi elə bir əzdə, məndən də anırı çıxdı. Namiq də Allah qoysa indi bir çikirdən sonra da Namiq də böyük zirvələr zəft edəcək. Allah bu yolda sənə uzun ömür can sağlı versin, vətənə oğlu. Mənim bu azdan küçdən nə, məndən nə istifadə edibsinizsə halal halal, ananızın südü qədər, südü kimi sizin cüvvəniz olsun, sizin halalınız olsun. Çox sağ ol, öpürəm səni. Sənin doğrudan qifdə edirəm sağ ol. Ha bu Cədəbəylilər deyəndə Cədəbəylilər valla bu Allah Tala gərək adama verə də. Adamlar atalar deyir ki, əvvəlin gəlinə kimi axırın gəlsin. Ha biz Cədəbəy deyəndə, Cədəbəyliyim. Ay sən təyimə Cədəbəy hələ saxlayırmış özünə cəmat. Qızıl Cədəbəydən, metal Cədəbəydə, ləl cavahirə dağlarının hamısı xəzinə, aşıqlar Cədəbəydə. Kartof elə-belə hesab eləməyik, kartof dar günün dayağıdır. Anan ölməsənə kartof. Dar günün dayağıdır.
Namık benim istediğim. Kalbime yatan sana indi, içinden hava çaldı. Parmak dişleri gördüm ha. Kulak asmak olar, özde böyle yüreğle. Sakit. Senin sağlığın sağ ol, çok sağ ol. Sana bu yolda can sağlar dedirem. Böyle sanatçılar, böyle şahitler, böyle cavanlar ki var ya. Vaktiyle bu sözler muha değilim. Demeli. Bu neyse gözlemek olar. Böyle cavanların planı görende adam kalbinde şadlanır. Benimle sonra da ana bana gitme falan halim yoktu. Ama Namık dedi ki emin. Sen benim meclisimde bir geçelme bana hayır dua ver. Halal olsun sana. O senetten ne tapıfsan, ne yemişsen, ne kazanıysan hele kazanmak ki kabahta değil. Allah sana değmesin ve bu işte bu yolda sana müvaffakiyet arzu ederim. Uzun ömür arzu ederim. Çok böyle sana bu senette yaş arzu ederim. O ben üzeri isteyen bir şehir var. Süleyman rahmeti Süleyman Rüstem yazır. Der ay evi gelinsiz uşaksız kardeş. Ay evi gelinsiz uşaksız kardeş. Ne diyeyim ki senin hoşuna gelsin. Benim başımdaki bu ak saçlardan kirpiğine gelsin, kaşığa gelsin. Seni tebrik ederim bir daha sağ. Hayır dua veririm. Bu yolda Allah sağ. Kostanın, Bustanın bu parmaklarını öpmek lazımdı. Eşk olsun. Aşık adaleti tanıman dedesini babasını tanımır. Aşık adalet bizim hamımızın başımızın tacıdır. Ben o kadar sevinirim ki, elə bil mən anamla təzə doğulmuşam ki, yani böyük Türk dünyasının şahı, sazın dedə qorğudu. Estağfurullah, elə de demərim, elə sazın Allah'a. Bəyək də dedim, nətər ki, Şifaq Xalq Ədəbiyyatında tarixə çıkmış sözdə bizim dedəl əskərimiz idi. Sazı da dünya tanıdan bax, bu usta da oldu. Ustanın şərəfinə bir gözəl alqış. Böyükəmi, öfəm sizi, var oğlum usta. Nazlı Hanım, çok hoş edirəm bizim büyük Türk dünyasının büyük sənətkarları. Hoş edirəm, biraz cəld olun, çağırın onları, bizim. Mən Şeyh Əbdülü görürəm. Xalq şairimiz Baba Vəzirovunu görürəm. Və Aşıq İspəndiyarı görürəm, Aşıq Səyyadı görürəm. Getdi Aşıq Səyyad. Getdi. Aşıq Ədalət nasıl bu? Dədə Ədalət bizim hamımızın məktəbimiz, ustadımız, böyüyümüz. Ha, Böyük bəy, buyursun. Mən onu görürəm, Böyük bəy görürəm və bir neçə başqa ictimai siyasi elm xadimləri burada var, adını çəkə bildiyim və bilmədiyim insanlar. Hər biriniz bu gözəl günə xoş gəlmişsiniz. Namik çox şaxəli bir konsert təşkil eləyib ki, orada, yəni burada rəsmi bir gecə deyil, burada hamının əylənmək haqqı var, əylənmək hüququ var. Və Namik də onu demək istəyir ki, Namik kompleksiz bir insandır. İstədiyi cürə əylənə bilər. Bunu gedib daldədə də eləyə bilər, amma bunu sizin yalnız deyir ki, sabahsı gündə desinlər ki, aqsaqqallar görürdü də, özləri lazım olsa bir tədbir görərdi. Xahiş edirəm, adını çəkdiyimiz insanlar gəlsinlər, çünki vaxtımız azdır, Nazlı xanım, çox xahiş edirəm. Çünki inanırsınız, o qədər müğənnə dostlarımız, Nüşabə xanımla, hamısı oxumamış getdilər. Ona görə mən istəyirəm ki, onların hər biri gəlibsə bura, məni təbrik etsinlər. Qısa konkret hərəkət. Ustad Aşıq Ədalət Nəsibov, baba müəllim, Şeyx Əbdül, çox xahiş edirəm sizdən, düzdür, məndən böyük olsanız da. Və Ustad Rizvan, mənim o gördüyünüz o sazı, o kişi düzəldir. Çünki bəzi hallarda ustanın adını çəkmirlər, amma bu... Bir saz nümunəsi də məndə var. Bəli. Xahiş edirəm, adını çəkdiyimiz insanlar gəlsin, bu tarixdir. Sizin mənim barəmdə bu dediyiniz söz tarixə çıxacaq. Çünki Bəhman Vətənoğlunun çox gözəl bir şeiri var, deyir. Min il bizdən sonra gələn nəvələr, gəlmişik, getmişik, nə biləcəklər? Yadigar qalmasa onlara bizdən biz nələr etmişik, nə biləcəklər? Mən o qədər bəxtəfər, xoşbəxt bir oğlanam ki, Aşıq Ədalətə Allah yüzlü ömür versin, Aşıq İspəndiyərə. Onların vaxtında mənim bayramdə gözəl bir söz deyirlər. Ona görə mən demək olar ki, qızıl hərflərlə tarixə düşdüm. Çünki belə ustadların dilindən öpürəm sizə, Allah sizləri var eləsin. Və sonra bizim dəyərli sənətkarımız, bədiyəsi ustamız Namik mənə hazırlasın və Şəbnəm xanım gəlsin. Ülkər Şahbazov, bax, bunlar hazırlaşdı. Dediyim adamlar hamısı hazırlaşdılar. Abdu qardaşım, öpürəm, hər biriniz gözdən xahiş edirəm. Bayaq burada bizim hörmətli Nayibə xanım dedi ki, Don Juan məsələsi, Namik. Mən çox sevinirəm ki, Namik Don Juandı, babasının yolu ilə gedir. Yəni, ictimaiyyət bilsin ki, Don Juan bizim babamızdır, Oruc bəydir. Şah İsmail Xətainin İspanyada səfir olub. Yəni, biz də babalarımızın yolu ilə gedirik, burada heç bir qabahət yoxdur.
yola saldı ki o sözü mənə deməyir. Əcəbidir deyirlər. Dünyanın bir ölçüsü var. Ya sevirsən ya sevilmirsən. Çox yaxşı ki sevilirsən, orada pişiyinə var ki. Demək, böyük Hind xalqın ingilislər istila eləyəndə və onlar elə bildilər ki, o xalqın əlifbası ilə dilin əlindən alsalar, o xalqı istismar eləyirlər. Və uzun illər keçdi, bəlli oldu ki, bunlar Hindistanı işğal eləyə bilmədilər. Və bu senatda çox ciddi söz söhbətə səbəb oldu. Və nəhayət bəlli oldu ki, sən demə Hind xalqının əlifbasının, səsin, sözün yox, musiqisin əlindən almaq lazımmış. Çünki bu xalqın bütün milli mənəvi dəyəri, tarixi, hər şey sən demə o musiqisin deymiş. Heç təsadüfü deyil ki, bizdən bütün yaxın şərqə, dünyaya yayımlanan müqəddəs musiqinin kökü buradan gəlir. Çünki Azərbaycan türkü, ümumiyyətlə bu ərazi, musiqisində, sözündə, sazında yaradıb öz tarixin, öz mədəniyyətin, öz mənəvi xəzinəsin. Və burada pis heç bir şey yoxdur. Böyük Nəsimi buyururdu ki, ey bülbülü qüdsi, nə giriftar qəfəssən, sındır qəfəsi, tazə gülüstan tələb elə. Böyük Nəsimi 600 il bundan əvvəl deyirdi ki, ay millət, ənənəvi yolla gedməyin. Bu stereotipləri pozun, dağıdın, yeni bir yol açın, yeni bir cığır açın. Bu Əbdülqədir Mələğayədən, Şeyx Səfiyyətdin Urmavidən, Barmakıdan başlayan böyük bir mədəniyyətdir. Allah qəni-qəni rəhmət eləsin böyük aşıqlarımızın sazına, sözünə. Nə qədər bu xalq var, nə qədər onun sazı, sözü, musiqisi var, bu xalq əbədidir, əzəlidir və böyük mədəniyyətlər, böyük sivilizasiyalar yaradan bir xalqdır. Eşq olsun onun sözünə, səsinə, musiqisinə və onun davamçılarına. Və mən də çox fəxr eləyirəm ki, bugün Ustad İsfəndiyarla mənim qardaşım Ədalət müəllimlə bir cərgədə dayanmışam və biraz da üzr istəyirəm, baş aparıram, yekə başlıq eləyib söz deyirəm. Allah qorusun sizi, Namiq. Öpürəm səni, sən gözəl bir tarix yazmışsan, amma valla donjuvanlıq pişik ediyor, qorxma. Öpürəm şeyh, Allah sizdən razı olsun. Üstad buyur. Tamam, dərdini alaram, ay üstad. Mən üzr istəyirəm sizdən. İki misra şeir deyəcəyim, Azərbaycan haqqında çoxdur, 25 kuflete qədər var. Bakı mənim qəlbim, dünya mayağı. Sumqayıt göllərin polat dayağı. Ay, bulut taş kesenden durur aşağı füslü kar hilgətli Azərbaycanım. Çöğlüm ne istəyir var istə verim. Yayın ortasında qar istə verim. Bahar bayramında nar istə verim. Min naz nimətli Azərbaycanım. Ecazgar şamanım, tarım sazım var. Döynən ürəyim var, min bir arzum var. Qüdrətli evladım, oğlum, kızım var. Bax, bu namuslu qeyrətli Azərbaycanım. Bununla qarıq şehir çoxdur. Nizami Duhali, Babəş xəyallı. Nəsimi Vüqarlı, Vaqif Kemallı. Koroğlu nələri, Vurğun Amallı, Mehdi cəsarətli Azərbaycanım. Mən Namiq məni bununla iki dəfə, üç dəfə deyib. Çağırır öz məclisinə, öz yığıncağına, öz Şəngər məclisinə. Yan demək istəyirəm ki, burada Namiqa tərif yarışmır. Çünki tərifi gərək Allah versin. Allah verən bir şey Allah versin, bir şey Allah versin. Ona bəndə qarışa bilməz, qarışsa da özü zərəl tapar. Namiq, sağ ol. Daha da irəllə, daha da belə pərvazdan, daha da qənətdən, daha da sənətdə ustalaş. Mən Namiqə öz Ədalət Nəsibov kimi, aqsaqqal bir sənətkar kimi bu dünyanın heç olmasa 60-70 ölkəsində olmuş bir sənətkar kimi sana mən insanlıqda deyilsən insanlığım var. Dey bir ərəb getdi bir ağacın altında susuzluqdan. Dedi ağaç sənə nə arz edirəm, su deyilsən suyun var. Qol tutaq deyilsən qol tutağın var. Mən sənə arzum odur ki, sən bundan sonra da daha pərvazlanasan, daha da
rövnaklanasan daha da alını tutman kırgın tutur. Daha da gözelleşesen bu yolu tutmuşsan aşık sanatının yolunu gerek ustad kimi, ustad adı kimi ben özüme talihime nar veriyorum sağ kısmet olsun. Ben adaletim. Bütün beşeriyet beni tanıyır. Ama ben yakşı istedadlı bütün halkımız da değil, bütün dünyamız da değil, Azerbaycan da değil ki istedadları tapmak lazımdır. Sen balaca istedad değilsen, sen güzel oğlan, güzel sanatçılar, güzel güler yüzlü, güzel mehriban bir insansan. Fahret kişiye benim dostumdu. Atan öyle kişiden de sen kimi oğlunu törüyen. Sağ ol, var ol. Bugünleri bu meclise yığılanların hamsına can sağlığı arz veririm. Kurban kesilim deyirəm ve deyirəm ki hamının yeni ili mübarek olsun. Bugünkü bizim bütün Azerbaycan halkının Hemrelik gününü ve öyle de yeni ilini burada öyle şenlere ve bütün Azerbaycan halkına can sağlığı arz edip, hoşbaxt edip tebrik edirəm. Eşk olsun, eşk olsun, bir güzel alkışlar gelsin. Aşık senetinin zirvesi olan aşık adalete. Eşk sağ olsun. Vali. Çok sağ olun. Vali. Hürmetli ustadımız, güzel senet dostumuz, kardeşimiz Adalet Nesibov. Köroğlunu okuyubdu tek Esed. Göylere kaldırdı sazı Adalet. Ölmeyecek, yaşayacak bu sənət, gelecekten hoş devrandan haber ver. Bugün ben çok şadam. Ona göre ki şadam. Hem büyünleri, ulu önderimizin dediği kimi, Azerbaycan halkının hemreylik günüdür ve yenili karşılayırıq. Bunu da təşkil edən kimdi? Ustadoğlu. Güzel sənətkar, güzel insan. Her ne desem onun elinden gelir. Ona göre ki her seneti bilir. Her sözün yerini bilir. Lazımdır. Bir dakika koy kurtarım. Baş döyme çöpü. Yaxşı. Namık Bey teşkil edeyim. İndi inandı mı ay şair könül. Güzellik duası Gede Bey dedi. Cansıza can verir her şey her gül. Bülbülün nağmesi Gede Bey'dedir. Bir yaraşık verir bugünkü hala. Cüyürler yatağı her yaşıl tala. İgit Köroğlu'dan kalmış bir kala. Mertlik nişanesi Gede Bey'dedir. Keçen esirlerden alıram sorak. Hani karadamla ruhisli çırak. Dağ kimi saraylar aynı bend otak. İnsan eğlencesi Gede Bey'dedir. Ama bunu demek de məqsədim var. Bugün Namik Gede Bey dağlarından suyunu içir. Namik'in atası güzel ustad Aşık Fəhrət. Aşık Fəhrət benim ansamblımın üzvüdür. Aşık Namik benim ansamblımda büyük. Bak bu hədde çatıb. Ama onu deyim ki bu bayramı ki təşkil edir. Bu halkı buraya yığıb, bu her oğlun işi değil, burada mertli yiğitlik göstersin. Ona göre de ben Namika can sağlığı arz edirəm. Günleri o bizim bu meclisi təşkil edir. Güzel insanları çağırırdı. Ona hemşe bu yollar açık olsun. Bir de Namik'ten karşım odur ki, böyle bir güzel meclis de onun toy meclisi olsun. Öpürəm, Allah kismet eləsin təbii ki. Don Juan'ın qaldı. Aşıq Süfendiyar. Namik'in sarayda konserti var, ona gələcək. Öpürəm, bir ildən sonra inşallah o ustadların xeyir duasından sonra o rekordu hələ heç bir kəs sarayda konsert verməyib, onu mən deyirəm. Ustadların təbii ki, əli mənim çiğnimdə olaraqdan mən o konserti izləyəm. Mən çox xahiş edirəm, sənətinə, şehrinə, şəxsiyyətinə böyük hürmət olduğum baba müəllim, bir dənə xahiş edirəm, nə olar? O sizin o şehirdən, bu məhəbbət şehrindən birini deyin, çox xahiş edirəm. Sonra qardaşlarımız deyər. Çox sağ olun. Namik Bey, çox sağ ol ki, bugün doğrudan da
bu gözəl məclisə bizi dəvət edəmsiz. Bu gözəl bayram ərəfəsində, yeni il ərəfəsində, dünya Azərbaycanlıların həmrəylik bayramı ərəfəsində bizi bu gözəl salona yığmışsınız. Salon gözəl olmaz əlbəttə ki, burada gözəl insanlar olmasaydı. Bugün aşıq sənətimizin, mədəniyyətimizin ən böyük ustadları ilə məni bir sıraya qoymuşsunuz. Buna görə çox sağ olun. Siz layiqsiniz. Mən doğrudan da illər boyu arzulamışam ki, böyük ustadımız Ədalət Nəsibovla, Aşıq İsfəndiyarla bir məclisdə oturum, bir kəlmə söz kəsəyim, bəlkə də imkan olarsa badə-badəyə toxuşdurum. Bu mənə bugün nəsib oldu. Çox sağ ol, buna görə sənə çox sağ ol. Təbii ki, biz nə qədər bu insanlar bizimlə həyatdadır, biz həyatdayıq, bu insanların qədrini bilməliyik. Böyük Cabir Novruz demişkən ki, sağlığında qiymət verək insanlara. Biz Ədalət Nəsibova, Aşıq İsfəndiyara və digər bizim böyük sənətkarlara sağlığında qiymət verməliyik. Və mənə ilə gəlir ki, biz bu qiyməti veririk. Çünki onlarla bugün biz bir sırada dayanmağı özümüzə fəxr biliriksə, qürur biliriksə, deməli onların qədrini bilirik. Bir daha çox sağ olun. Bir daha sağ olun ki, varsınız. Bir daha Namiq, çox sağ ol. Sənin bu gözəl bayramı mübarək olsun. Öpürəm sizə. Öpürəm. Ən böyük təbrik şeydi, onu deməsəz, elə bir xətirmə deyirsiniz. Məlum deyin, sizin o gözəl şeylərinizi işlə şərəfdir. Əlbəttə ki, sən bu gözəl məclisində mən bir şeir deməliyəm. Eşq olsun. Gecə gündüz çıraqla sən hələ məni gəzəcəksən. Axtarmaqdan bezəcəksən, məndən bir də olmayacaq. Yollara gül ələsən də, səhər axşam diləsən də, başına kül ələsən də, məndən bir də olmayacaq. Başqa yaz bahar gələcək, yağış yağıb qar gələcək, dünya sənə dar gələcək, məndən bir də olmayacaq. Var olacaq, yox olacaq, məndən bir də olmayacaq. Səni sevən çox olacaq, məndən bir də olmayacaq. Düz qəddini əyəcəksən, hayf olmam deyəcəksən, dizlərinə döyəcəksən, məndən bir də olmayacaq. Yatma belə hələ, oyan, getmə belə hələ, dayan, səni sevən, səni duyan, məndən bir də olmayacaq, məndən bir də olmayacaq. Sağ ol, sağ ol, Nami, çox sağ ol, aynı, sağ ol. Ayrılığın bir ot saldı canıma, sən olmasan göz yaşlarım durulmaz. Özlüyümdən tənəli söz dəyməsə, qaçda dəysə söz ölüm qırılmaz. Sən göz yaşlarım durulmaz. Sən güneşsən, parlayırsan, ay mənəm. Sən deryasan, sakit axan çay mənəm. Sən nəğməsən, hər ay mənəm, hay mənəm. Sən deməkdən yanmış dilim yorulmaz. Sən olmasan göz yaşlarım durulmaz. Nə bilim ki, hicranın bir bəladır. Ovçi kimi ovuna qan yaladır. Əşkimiz ki, bir tilsimli qaladır. Üsürsələr inəm bir də qurulmaz. Sən olmasan göz yaşlarım durulmaz. Üçüncü günü hamının ocağında hər bir sənət qədri bilən insanların yanında mən özümü xoşbaxt sanıram. Yaşımın asılı olmayaraq mənim də bir atölyada vaxtım olub. Hamınıza uzun ömür, bir daha bayramınızı təbrik edirəm. Namiki də Namiq özünü yaxşı umuyək ki, canın üçün. Yaxşı tutsan o bu yolda Allah sana xeyir versin. Öpürəm. Allah sizləri qorusun. Siz ustadların sözündən sonra bizə də ölüm yoxdur. Şeyh Əbdül,
bizim gözəl şairimiz. Allah sizdən razı olsun. Öpürəm sizi, öpürəm sizi. Böyük bəy, buyur. De. Təbii ki, Namiq qardaş, bizim gözəl ustadlarımız sözlərin dedilər, ustad Aşıq Ədalət Nəsibov və gözəl ustadımız Aşıq İsvəndiyar Cədəbəyli və gözəl şairimiz və Şeyx Həbül Məllim ürək sözlərin dedilər və mən də arz edirəm ki, buradan ki necə gəlibsən, bundan da belə, bundan da yaxşı olsun. Və gözəl sənin o atanın əlində, biz Aşıq Fəradın əlində, Aşıq İsvəndiyarın yanında saz görəndə bilirdik ki, o saz bu gün səni gətirib bu yerə çıxardacaq və dedin ki, gələn il inşallah mən sarayda konsert eləyəcəyəm. O saz, necə ki onun kölgəsindən gəlirsən, o sazın, o saz səni hər yerə çıxardacaq. Necə ki, Ədalət Nəsibovu dünyaya tanıdan o qərə sazdır və sazımızın Allahı, göydə Allahı bəndələrin Allahdır, yer üzündə saz Allahı Ədalət Nəsibovdur. O taylı, bu taylı Azərbaycanın, o taylı, bu taylı Azərbaycanın qoynunda bəslənən vətən oğluyam. Çox gözəl var, ədəbərkar olmasa, gözəllik onda heç nədir. Elə çirkin var ki, gözəllik yoxdur, amma ədəbərkanla o dünyanın gözəlidir. Şərəfli şöhrətli Azərbaycanın qoynunda bəslənən vətən oğluyam. Soruşub tutaram elin əhvalın, sanma ki qəflətdə yatağın oğluyam. Təhcə mən deyirəm, çoxdur mən kimi, yurdunu istəyən canda can kimi, pusquda dayanıb bir əslan kimi, yarı düşmən güdən vətən oğluyam. Arzum budur vətənim olsun abad, qurulsun hər küncüdə şadlıq bəsad, elim şad olanda qəlbim olar şad, gəmli görsəm yasa batan oğluyam. Əziz deyər aşiqiyəm bir günün, əziz deyər aşiqiyəm bir günün, qədrini bil hər həftənin hər günün, əlin ələ verib iki sevginin, ürəkdən toyların tutan oğluyam. Biz daha xalqı dəyirik, Azərbaycan millətiyik. Xalqı qaldı geridə, Azərbaycan milləti fəxr eləsin ki, bugün mənəvi sərvəti aşıq sənəti var. Mənəvi sərvəti aşıq sənəti var. Və o aşıq sənəti ilə dünyada fəxr eləyir. Azərbaycan xalqı hər bir yerə gedir, birinci onun əlində saz olanda deyirlər, milli pasportu Azərbaycanlıdır, sazdır. Gəlin sazımızın, qədrin bilək, sazımızın keşiyində duraq və Ədalət Nəsibovun şərəfinə əllər qaldırın ki, dünyada sazla Azərbaycan xalqın tanıdan, bax bu zirvədir. Aşıq Ədalət Rüstəmovdur. İsvəndiyar, İsvəndiyar Rüstəmov. Aşıq İsvəndiyar Rüstəmov. Öpürəm, ürəkdən çıxış elədiniz, Allah köməyinizə dursun. Usta Rizvana verin o sazı qov, biraz yaxşı düzəldir biraz da. Öpürəm. Namiq, mən də bugünkü günümü təbrik edirəm. Sənə daha bundan da böyük nailiyyətlər arz edirəm. Bütün xalqımızı, burada öləşənlərin hamısını, dünya Azərbaycanlılarının həmrəliyi günü münasibəti ilə təbrik edirəm. Və arz edirəm ki, bütün günləriniz belə xoş geçsin. Sağ olun, böyüklərdən sonra mənə elə gəlir ki, mənim şiir deməyim, söz deməyim biraz artıq olar. Sağ olun. Təşəkkür edirik, biz də sizin bütün təbriklərə qoşuluruq. Arz edirəm ki, Namiq, həmişə belə başının üstündə aqsaqqallar olsun. Aqsaqqalsız məclis olmaz deyirlər, sən də bu məclislərin hamısına sadiq qalaraq aqsaqqal xeyir dua salırsan.